Azərbaycanın ilk avtomobil brendi olan Xəzərin qiyməti 14-16 min manat civarında olacaq. Neftçalada yerləşən avtomobil zavodunda il ərzində 10 min ədəd avtomobil istehsalı nəzərdə tutulub. Konveyerlər tam gücü ilə fəaliyyətə başladıqdan sonra 300 nəfərə yaxın insan iş yeri ilə təmin olunacaq. İstehsal olunan avtomobillərin 20% ixrac üçün nəzərdə tutulub. Əsas hədəf isə MDB bazarıdır. Hazırda biz avtomobil zavodunun istehsal gedən hissəsindəyik. İndi sizi konveyerdəki iş prosesləri ilə tanış edəcəyik. Yığılmış banlar hərəsi bir relsin üzərində yerləşdirilib konveyerə salınır. Biz konveyer ərazisinə daxil olmuşuq. Gördüyünüz bu relslərə avtomobillər yerləşdirilir və konveyerin sonuna qədər tamamlanma işləri görülür. Ondan sonra belə deyək də avtomobil test edilir. Testdən qabaqsa biz yaxınlaşaq görək ilkin mərhələdə əməkdaşlar hansı işləri həyata keçirirlər. Salam əleyküm, yorulmayasınız. Salam əleyküm. Bax siz indi hansı işi həyata keçirirsiniz? Ön panel. Yəni biz şit kimi tanıyırıq da. Bəli. Ondan sonra hansı mərhələyə keçir? Ondan sonra keçir qabağa. Qabağa keçir. Orada nəyə həyata keçirirlər? Spirometrə yadın qoyurlar. Yəni içərisində sidenliklərin qoyurlar. Çox şeylər. Siz də eyni işi həyata keçirdiniz? Biz ikimizdir. Maşınlar konveyerə yerləşdiriləndə demək olar ki, yalnız dəmir karkasdan ibarət olur. Hər işçinin özünün tapşırığı var və işlətdiyi alətlər də buna uyğun hesablanır. Yaxınlaşaq görək, növbəti mərhələdə əməkdaşlar hansı iş həyata keçirlər? Salam əleyküm. Salam əleyküm. Bax, bundan əvvəl panel bərkit edirlər. O panel bərkitmənin ön sağ tərəfinin, panellərin bərkitilməsi və kabel işlərinin görülməsi işləri burada prosesi gedir. Hal-hazırda. Onlar da bərkitilir. Buradan belə. Panel bərkitləndən sonra naqilləri quraşdırır. Naqilləri quraşdırır. Bəli. Yorulmuyorsun. İlk baxışdan tez və asan görünsə də, xırda-xırda o qədər işlər görülür ki, vaxtı nəzərə alıb, xırdaçılıq etmədən birbaşa mühərrik yerləşdirilən bölməyə yaxınlaşırıq. Gördüyünüz bu hissədə mühərrik yerinə taxılandan sonra növbəti mərhələdə təkərləri taxılır, ondan sonra asma vasitəsilə növbəti hazırlıq konveyerinə yönləndirilir. Avtomobillər konveyerdə tam yığıldıqdan sonra yoxlanışa gedir. Avtomobilə ümumi baxış zamanı elektron sistemdə sınaqdan keçirilir. Oturacaqları, kapot və bagaj hissəsi, qapıları bir-biri yoxlanılır. Keyfiyyət göstəricilərə əllə də yoxlanılan var, gözlə də yoxlanılan var, kompüter cihazları ilə də yoxlanılanlar var. Əsasən hansı hissələri birinci mərhələdə yoxlayırsınız sınaqdan keçir? Birinci mərhələ motor hissəsi yoxlanılır, sonra keçilir içəri, qapıları, işıqları yoxlanılır, sonra arxa qapının işıqları, stopları, qapı açılanda yanan stoplar, sonra ondan sonra arxa yük hissəsi, sağ qapılar. Yenə qayıdırsan, motora bir də nəzarət edirsən, sonra kapotu bağlayırsan, keçir başqa bir nəzarət. Onu da qeyd edim ki, burada işləyənlərin əksəriyyəti Neftçala sakinləridir. Çox az sayda İrandan gələn mütəxəssislər çalışır. Avtomobil indi konveyerin yekun mərhələsindədir. Demək olar ki, tam təchizatı ilə yığılıb. Daha sonra gür işıqlarının altına aparılacaq. Orada bütün əyri əskiklə üzə çıxacaq. Varsa təbii ki, daha sonra isə su sızmasını yoxlamaq üçün duşun altına salınacaq. Avtomobil çox rahatdır. Yeri gəlmişkən mexanika ötürücü sistemindən təchiz olunub. Əlimizin altında multirul sistemi, havalandırma sistemi, kondisioner sistemi, həmçinin belə deyək də monitorla da təchiz olunubdur. Qeyd edək ki, hazırda zavodda yalnız mexanika ötürücülü maşınlar istehsal edilir. İlin sonuna qədər isə avtomat ötürücülü maşınların istehsalı nəzərdə tutulub. Zavodda individual sifarişlər də qəbul olunur. Yəni kim istəsə, əlavə ödəniş etməklə təchizatda əlavə funksiyalara sahib ola bilər. Hazırda zavodda yalnız D5 istehsal olunur, amma gələcəkdə digər modellərin də istehsalı nəzərdə tutulub. Avtomobili test etdik. İlk tanışlıqdan yaxşı təsir bağışlayır. Xoş eksteriyeri, yumşaq asması var. Amma əsas istehlakçıların fikridir. Xəzər yaxşı yol yoldaşı olsa, Xəzər qədər seviləcək.
Hər halda avtomobil Avro 5 standartı sertifikatını alıb. Xatırladaq ki, Azərmaş Açıq Səhmdar Cəmiyyəti və İran Kodro şirkətlərinin birgə yaratdığı zavodun ümumi dəyəri 15 milyon Amerika Birləşmiş Ştatları dollarıdır. Zavodun səhmlərinin 75% Azərmaşa, 25% isə İran Kodro şirkətinə məxsusdur.